Fevralın 24-də Ermənistan tərəfinin atəşkəs rejimini kobud şəkildə pozması nəticəsində sərhədçi əsgərimiz İbrahim Vəliyevin şəhid olması ilə nəticələnən təxribat təkcə işğalçı ölkənin bu hadisəni Xocalı soyqırımının 28-ci il dönümü ərəfəsində törətməsi ilə diqqət çəkmir. Bu təxribat Almaniyanın Münhen şəhərində fevralın 15-də Azərbaycan prezidenti İlham Əliyev tərəfindən Ermənistan baş naziri Nikol Paşinyanın siyasi nokauta salınmasından sonra onun erməni ictimaiyyəti qarşısında itirdiyi nüfuzunun bərpasına cəhd əlamətidir. Başqa sözlə, Paşinyan öz amplasındadır. Hərbi ritorikadan əl çəkməyən Ermənistan rəhbəri yenə də avantürist çıxışları ilə yoluna davam edir. Hadisələrin xronologiyasına baxaq. Münhendən məğlub ayrılan baş nazir qaydar-qayıtmaz ölkəsinin ictimai televiziyasında danışıqlar prosesindən növbəti dəfə zərbə vuraraq, Azərbaycanla heç bir halda ərazilərin qaytarılması məsələsinin müzakirə olmayacağını deyir. Bunun ardınca Xankəndində Təhlükəsizlik Şurasının təcili iclasına güc strukturlarını toplamaqla güya öz aləmində itirdiyi nüfuzun parçalarını toplamağa çalışır. Bunun səhərsi isə işğalçı ölkənin hərbçiləri Azərbaycanla sərhəddə diversiya cəhd edir. Lakin bu cəhddə Paşinyanın qısa boyunu aşır. Azərbaycan sərhədçiləri diversiya cəhdinin qarşısını qətiyyətlə alır, ciddi itkilər verməyə məcbur olan düşmənin bir zabiti ağır yaralanır, digər hərbi qulluqçusu öldürülür. Yəni Paşinyan yenə yandırır, təkcə özünü yox, həm də ölkəsini. Bu məğlub olan tərəfin çarəsiz addımlarından biridir. Nəyə görə? Çünki Paşinyanın diplomatik məğlubiyyəti Münhendə Ermənistan mətbuatında da bir mənalı qarşılanmadı. Erməni mediası, Ermənistanın daxili auditoriyasında da Paşinyanın öz siyasi simasını sözün həqiqi mənada itirdiyi tirajlandı. Və təbii ki, belə olan halda Paşinyan bugün yeni bir problemi aradan qaldırmaqla məşğul olmalıdır. Bu hansı problemdir? Özünün siyasi simasını müəyyən səviyyədə də olsa geri qaytarmaq problemidir. Və bu günləri Paşinyan məlum bəyanatları verməklə sadəcə olaraq özünün siyasi simasını bərpa etməyə çalışır. Və təbii ki, erməni cəmiyyəti, Ermənistan cəmiyyəti çox düşünürəm ki, yəni ki, o düşünməyi bacaran, reallığı dərk etməyi bacaran kəsim Paşinyanın bu addımlarının nəyə hesablandığını dərk edir. Təbii ki, bundan sonra da danışıqlar prosesində vəziyyət Azərbaycanın xeyrinə olacaqdır. Çünki Azərbaycan özünün hər tərəfli potensialını artıq əldə edibdir. Eyni zamanda Azərbaycanın əldə etdiyi potensial onun diplomatik qələbələrini şərtləndirir. İtirdiyi nüfuzun axtarışına çıxan Ermənistanın baş nazirinin sərsən bəyanatları siyasi məğlubiyyətini daha da dərinləşdirir. Atəşkəsə əməl etmək öhdəliyi götürən tərəflərdən biri kimi 2020-ci il yanvarın 1-dən bu günədək Azərbaycan tərəfinin təxribatlar nəticəsində 3 hərbçisinin öldürülməsi həm də onu isbatlayır ki, Ermənistan işğalçılıq siyasətinə davam etməkdə israrlıdır. Bu Minsk qrupunun da diplomatik səylərinə ciddi bir zərbədir və bu məsələdə məncə Minsk qrupu bir reaksiya verməlidir və Ermənistana öz mövqeyini bildirməlidir. Bu məsələdə artıq Ermənistana dur deməlidir. Görüşmələrin bundan sonra necə davam eləyəcəyi və əlbəttə qeyd elədiyim kimi heç bir şəkildə şəhid verərkən Azərbaycan ordusu heç bir şəkildə burada müsbət bir apavadan, müsbət bir irəliləyişdən söz gedə bilməz. Bunun bu şəkildə durdurulması üçün, yəni yalnız və yalnız cəbhə xəttində atəşkəs pozulması durdurulduqdan sonra müsbət apavadan danışıla bilər. Son dövrlərdə istər Minsk qrupu çərçivəsində davam edən görüşmələrdə, istər iki dövlətin başçılarının açıqlamalarında bir ictimai diplomatiyadan da bəhs olunur. Bilirsiniz, keçdiyimiz il jurnalistlər də qarşılıqlı səfər eləmişdi. Lakin bir tərəf Azərbaycan ordusu şəhid verdiyi bir zamanda İctimai diplomatiyadan bəhs eləmək mümkün deyil. Heç bir şəkildə ictimaiyyəti sülhə hazırlamaq məsələsində söhbət gedə bilməz. Bu, tam tərsinə radikallaşmağa bir səbəb olur. Və bundan da ən çox faydalanan Ermənistan daxili siyasətindəki o milliyyətçi qrupla qatı radikal müxalifət, radikal düşüncəli qruplardır. Bir sözlə, Azərbaycanın uğurlu diplomatiyası qarşısında əzilməkdə davam edən Ermənistan cinayəti cinayətə calamaqdadır. Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında qeyd edildiyi kimi, Azərbaycanın beynəlxalq tanınmış sərhədlərini qoruyan Dövlət Sərhəd Xidmətinin əsgərinin öldürülməsi cinayətdir və bu qanlı cinayətin məsuliyyəti Ermənistan tərəfinin üzərindədir.